Hər şey yaxşı olanda, məsələn, hər şey yaxşıdır. Amma hər bir əməliyyatın da özünə məxsus riskləri var. Bu risklərdən də biri əməliyyatdan sonraki yırtıqlardır. Bir həkim demək, bir xəstəyə bir əməliyyat eləyib. Əməliyyat çox müvəffəqiyyətlə icra olunub, amma əməliyyatdan sonra yırtıq əmələ gəlib xəstədə. Xəstə də təbii ki, bir şikayətə gəlib aqressiv şəkildə və izah etməyə çalışıb, bu əməliyyatdan sonra məndə bu yırtıq əmələ gəldi. Eyni zamanda da obezdir, 140 kilodur, şəkəri var, idarə olunmaz bir şəkəri mövcuddur, tumor flebiti var. Əməliyyatı bir müalicə metodu kimi xəstəyə tətbiq edir. Yəni, cərrahi əməliyyatdan əsas xəstəliyindən qurtulur. Amma bu cərrahiyə mən həmişə demişəm, masum bir şey deyil. Nəticədə xəstə anesteziya alır, əməliyyat masasına yatır və bir neçə saatlıq əməliyyat keçirir. Hər şey yaxşı olanda, məsələn, hər şey yaxşıdır. Amma hər bir əməliyyatın da özünə məxsus riskləri var. Bu risklərdən də biri əməliyyatdan sonrakı yırtıqlardır. Əməliyyatdan sonrakı yırtıqlar erkən dönəmdə və ya sonrakı dövrlərdə əmələ gələ bilər. Burada texniki faktorlar da var, yəni cərrahdan asılı faktorlar da var. Orta xətt bəzən yaxşı tikilməyə bilər, başqa problemlər ola bilər. Amma bu yırtığı əmələ gətirən digər xəstəyə bağlı faktorlar da var. Yəni artıq çəkinin olması, xroniki öskürəyin olması, şəkərin olması, hərəkətsiz olması, xroniki qəbizliyin olması, bunlar özü də öz arasında əməliyyatdan sonraki yırtığın əmələ gəlməsi bir risk faktorlarıdır. Ümumiyyətlə, əməliyyatdan sonraki əmələ gələn problemləri çox diqqətlə biz çeşidləməliyik ki, bu əməliyyata mı bağlıdır, yoxsa ümumi faktordur. Çünki belə hallarda təəssüf ki, xəstə ilə həkim arasında incilik yaranır və həkimə etibarsızlıq, güvənsizlik yaşanır ki, həkimə görə belə oldu. Amma bu əməliyyatdan sonraki yırtıq hər bir əməliyyatdan sonra əmələ gələ bilər. Bir çox faktorla əlaqəlidir və o faktoru qiymətləndirmək lazımdır ki, hansı faktorlardan bu yırtıq əmələ gəlib. Əmələ gəlibsə də artıq onun da müalicəsi təəssüf ki, yenə cərrahi bir yollandır.